Fövqəladə Hallar Naziri Kəmaliyyətdin Heydarov mərhum əməkdar artist Aygün bəylərin övladı Canan Hümmətovanı himayəsinə götürüb. RTV xəbər verir ki, Unikalın əldə elədiyi məlumata görə Nazir Cananın xərclərini qarşılayıb. Canan Hümmətova Bakı şəhərində yerləşən 20 saylı orta məktəbdə 8-ci sinifdə təhsil alırdı. Kəmaliyyətdin Heydarov bundan sonra sənətçinin qızının Avropa-Azərbaycan məktəbində oxumasını məsləhət görüb və illik təhsil haqqını da ödəyib. Xatırladaq ki, Aygün bəylər Kəmaliyyətdin Heydarovun bəstələdiyi bir neçə məşhur mahnının ifaçısı olub. Bunlar qalanı xatirədir, özün günahkarsan, ilahi, nə yaxşı ki sən varsan mahnılarıdır. Onu da qeyd eləyək ki, Avropa-Azərbaycan məktəbi Kəmaliyyətdin Heydarovun oğlu Tali Heydarova məxsusdur.